Dünyada 7 milyondan çox insanın ölümünə səbəb olan koronavirusun yeni variantı yayılmağa davam edir. Avropa ölkələrini narahat edən COVID-19-un yeni variantı sürətlə artır. COVID-19-un flirt variantı olaraq qeydə alınan bu yeni ştammın qarşısının alınması daha çətin olduğu və peyvəndlərə qarşı daha davamlı olduğu deyilir. Yeni virus Amerika Birləşmiş Ştatında sürətlə yayılmağa başlayıb. Amerika Birləşmiş Ştatının Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzinin sözcüsü açıqlamasında deyib ki, viruslar daim mutasiya uğrayaraq dəyişir və yeni variantlara çevrilir. Bu mutasiyalar xəstəliyin daha asan yayılmasına, peyvənd və dərmanlara qarşı daha davamlı olmasına səbəb olur. Virus kimi yayılarsa bunun qarşısını almaq daha çətin ola bilər. Mütəxəssislər flirtin simptomları Omikron və koronavirus simptomlarına bənzədiyini deyib. Qızdırma, öskürək, zəiflik, dad və ya qoxu itkisi, boğazda, əzəllərdə və ya başda ağrı kimi təzahür edir. Qərb ölkələrində flirt qrupunda olan COVID-19 ştamları aktiv şəkildə yayılır ki, bu da yayda yoluxma hallarının artmasına səbəb olur. Ümumdünya Səhiyyə Təşkilatı flirt virusunun 14 Avropa ölkəsində və İsraildə qeyd alındığı bildirilib. Təəssüflər olsun ki, yeni virus qonşu Rusiyada da aşkar edilib. Həkimlər koronavirusun yeni növü flirtə 178 yoluxma halı qeydə alıb.